sonra ne kadar ise şey yoktu be. Günahı yok. Burada məsələn səhər-səhər gələndə yol bağlı idi. Yol idarəçilərinin işçiləri yenə sağ olsun ki, danqıratla daşı qaldırıb atdılar, bir qədər açdılar. Ondan sonra bir maşının yol açılıb. İndi axı bir maşını açılıb indi qayıdırıq. Yuxarılar isə biraz qardı. Çətinliklə gəlmişik. Yenə axı bu buralar yaxşıdır. Bu yolda bağlı olduğu üçün qayıtdım. İndi eşitdim ki yolu açıblar. Ona görə gəldim də belə. Hala hazırda da təhlükə var. Bəli, təhlükə var. İndi bir maşın keçən var. İndi bu məni axı yaxşıdır, yəni pis deyil də belə. Asfalt koptu. Avradın sen neye bakıyorsun? Asfaltı kapat. Bildiğiniz kimi gece saatlerinden müşahede olan leysan karakterli yağış sonradan sulu kar ve kara çevrilmişti. Bununla da Quba İspihnalı avtomobilinin 38. kilometrede kaya parçalarının asfalt beton üzerine düşmesiyle alakadar Quba İspihnalı avtomobil yolunda kısmen nakliyatın hareketi məhdudlaşdırılmıştır. Qardan bu yolu bağlaması sonra hansı kentlerde? Demek bilirsiniz ki bu Quba İspihnalı avtomobil yolunun üzerinde 7 kent hal-hazırda bu yoldan istifadə edilir. Bu yolların əlaqə kəsilib. Ancaq ərazidə olan Quba 6 saylı yol istismar idarəsinin növbəçi texnika və avtokredit vasitəsilə hal-hazırda qısa müddətdə nəqliyyatın hərəkəti bərpa olunub və hal-hazırda gördüyünüz kimi nəqliyyat vasitələri təhlükəsiz intensiv hərəkəti bərpa olunmuşdur.